Xəbər verdiyimiz kimi 4 gün öncə Türkiyənin Gürcüstanla sərhədyanı bölgəsində Artvin şəhərinin Hopa Kemalpaşa yolunda baş verən torpaq sürüşməsi nəticəsində 3 yük maşını qayaların altında qalıb. Bir nəfər ölüb, 2 nəfər yaralanıb. Təbii fəlakət bölgəsində Goranboy rayon Bəşirli kənd sakini Şahmar Kərimovun avtomobilinin üzərinə düşən iri qaya parçaları onun ölümünə səbəb olub. Dünyasını dəyişən 38 yaşlı sürücünün nəşi bu gün səhər saatlarında Türkiyədən Azərbaycana gətirilib. Ailədə 5 uşaq idilər. Ataları elə cavancan rəhmətə getmişdi. Elə bir 2 qardaş idilər, 3 bacı idilər. Qardaşı o da cavan rəhmətə getmişdi 30 yaşında. Özünün 3 evladı var. Biri 6'da keçib, biri 5'e keçib, biri de 3'e keçib. Mənim ekspert alacağım demişdi ki, sən mi deyil Moskva'da ekspert alacağım? Çekette alıyor çıxdı. Şahmarla bir hafta bundan qabaq danışmışdı telefonla. İşte deyirdi, salamatçılıqda işləyirəm, Türkiyəyə gedirəm. Alçıpan yığıb aparırdı, oradan da Türkiyədən yük yığıb gəlirdi. Belə bir qəziyə oldu. Təbii fəlakət. Özü gözəl sürücüydü, qəşəng sürücüydü. Dalqabaqda getib gəlmişik, Rusiyada getmişik. Yəni yoldaşlığı hər tərəfi gözəl insan. 3 dənə balası var idi. İstəyirdi ki, onlara bir ev eşiyi eləsin, həm oxutsun eləsin. Şahmar Kərimov Bəşirli kənd qəbristanlığında qardaşının yanında dəfn edilib.